İfadəni genişləndirmək üçün paylama qanunundan istifadə edin. İş dəftərinə açım. Eyni sualdır. Ümumi ifadəni 6-ya vururuq. Bunu 6*(-4v)^1/2 kimi yazım. 6-nı paylayırıq. Bu 6*(-4v)^1/2 = 6*(-4v)^1/2 olacaq. Belə yazdıqda 6*(-4v)^1/2 alınır. 6 vursun -4v menfi -24v-dir. Və 6 vursun 1/3-ə bərabərdir. -24v + 3. Onu yazın. Menfi -24v + 3. Cavabımızı yoxlayaq.